Kıbrıs cəmaatına, kənd cəmaatına bu ansamblı təqdim etməyə əslində ehtiyac yoxdur. Çünki hər birimiz tanıyırıq. Bikal qardaş, hər zaman toylar olsun elimizdə, obamızda. Keçən il pandemiya səbəbindən musiqçilərimizi çox da görə bilmədik. Amma Allaha şükür ki, bu günləri yenə də gənclərimiz bu gözəl anı yaşayırlar. Bu gözəl anı bizlərə yaşatdırdığı üçün sizlərə də minnətdarlıq bildirirəm. Bugünkü ansamblın bədi rəhbəri Mikail qardaşımız gitarada öz gözəl musiqilərini sizlərə təqdim edəcək. Gənc müğənnimiz Amid İlhamoğlu, elimizin dəyərli müğənnisi. Salamlayıram səni. Bir daha gözəl mübarək, indi musiqçilərimizdən gözəl bir ifa gələcək. Buyurun, dinləyin. Çox sağ olun. Sağ ol, müəllim. Biz də deyilən təbriklərə qoşuluruq. Gələn qonaqlarımızı salamlayırıq. Xoş gəlmişsiniz deyirik. Hər birinizin subayları üçün olsun belə gözəl toylardan inşallah. Yeni çiyin luşili. Mən də ansambul adından toy sahiblərinə göz aydınlığı verirəm. Allah bəyimizi, gəlinimizi xoşbəxt eləsin. Qoşa yarı, qoşa qarısınlar inşallah. Mübarək olsun. Bəzənib məclisimiz özgə təravətinə bugün. Xoş gəlib, xoş buyurub hər kəsə hörmətlə bugün. Gəlib hər kəs edə şad bugünü təbriklə. Cəm olub dostlar, tanışlar belə hörmətlə bugün. İki nöyrəsdə cavan bir-birinə ad edilir. Hörməti ilə babalardan qalan adətlə bugün. Bu iki sadə gözəl gənclər gələcək günlərinin təməlin qoymalıdır birgə səadətlə bugün. Belə bir gözəl məclis dostlar sizlərə qismət olsun. Eyləyək arzu bunu bəzbi ilə, fəxarətlə bugün. Yenə xumar gözlüm, yenə xumar gözlərim, od tutub kəval çəkmir. Yəqin dönübdür ona ləbləri piyala bala. Tamamən, tamamən xəlqidə Kəbəyi Xudaya sücud. Ayıbdır qibləri qaşıb mənim yoluna balam. Qanuni təbiət belədir, ay yerinə gün gecə gəlməz. Qanuni təbiət belədir,
ay yerine gün gece gelmez. Kanuni tabiyet beledir, ay yerine gün gece gelmez. Gel huzur eli olmasa millet güce gelmez. Gel cezbe-i eşk olsa getirrem nece gelmez. Gel cezbe-i eşk olmasa getirrem nece gelmez. Azinam bu toyhaneden dostlar, zövk alıram bu güzel toyhaneden. Azinam bu toyhaneden dostlar, zövk alıram bu güzel toyhaneden. İlahiden arzu edeyim bu yerimde Müslümanlar kurulsun bela güzel toyhaneden. Aman hey bizi duyan Kudaya, bir çare bulu belaya. Hey bizi duyan Kudaya, bir çare bulu belaya. Hey nana meydana meydana bir şikayet. Hey nana meydana meydana bir şikayet. Hoş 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 olsun. Çok sağ ol Hamid müəllim. Səsinə qüvvət. Hər mahaldan gəlsin səsin.